var idi. Neçə incə bel gözəl, zülfü kəmənd var idi. Yoxdu daha nağıldı, itdi, baxdı, dağıldı. Mənim şirin qafiyəm, mənim üçcə hecalım, xocalım, ay xocalım. Ağzından alov saçan, silahlar yedi səni. İştahlar, nəfislər, tamahlar yedi səni. Bağışlanmaz, yuyulmaz, günahlar yedi səni. Göydə Allahı danan, Allahlar yedi səni. Heç Allah götürərmi, qisasımı gec alım, xocalım, ay xocalım. Necə ki yer üzündə yamanlar, pislər yaşar. İçi dolu qur dolan, nankor xəbislər yaşar. Dumanlı beyinlərdə dumanlı hislər yaşar. Necə ki bu şeytanlar, cinlər, iblislər yaşar. Gərək hər gün, hər saat yağlardan öc alım, xocalım, ay xocalım. Quruyub cadar olmuş dodaqlara nə deyim? Kəsilmiş biləklərə, barmaqlara nə deyim? Yaxınlar eşitmirsə, uzaqlara nə deyim? Tanrı rəva bilməsin, mən bu dəhdlə qocalım, xocalım, ay xocalım. Töküldülər üstünə quduz kimi, ac kimi. Şumladılar yer kimi, qırdılar ağac kimi. Səni qaldıranmasam başım üstə tas kimi. Tarixin yaddaşında çətin qalxım ucalım. Xocalım, ay xocalım. Bizdən ürək istədin, ürək vermədik sənə. Bizdən kömək istədin, kömək vermədik sənə. Aylarca su vermədik, kömək vermədik sənə. Buraxdıq əlimizdən öz başına cənnəti. Sənsiz nəyimə gərək Məkkə görüm, hacalım. Xocalım, ay xocalım. Yer bə yer eləməmiş sevincimi, dərdimi. Bir-birindən seçməmiş mərdimi, namərdimi. Tanrının qırmancına döndərməmiş ordumu. Qoy çatmasın ölümüm, qoy yetməsin əcəlim. Xocalım, ay xocalım.